Şuşa rayonunun Daşaltı, Xocavənd rayonunun Edilli, Ağdam rayonunun Sırxavənd kəndləri, eləcə də Xocalı rayonunun Fərux kəndində 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş şəxslərə aid olduğu ehtimal edilən 450-dən artıq insan qalıqları ekskumasiya edilib. Hərbi prokurorluqdan verilən məlumata görə həmin meyit qalıqları ilə bağlı 300-ə yaxın məhkəmə tibb və 280-dən artıq molekulyar genetik ekspertizaları təyin olunaraq icraya göndərilib. Şahidlər dindirilib, digər zəruri istintaq əməliyyat tədbirləri yerinə yetirilib. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.